Qeyri-zorakı etirazların uğur kazanma ehtimalı silahlı karşı durmalarla müqayisədə 2 dəfə çoxdur və əhalinin bu etirazlarda iştirak edən 3,5% həmişə dəyişikliyə nail ola bilib. 1986-cı ildə milyonlarla Filippinli dinc etiraz və dua etmək üçün xalq gücü hərəkatı çərçivəsində Manila şəhərində küçələrə axışdı. Nəticədə Marcos rejimi etirazların 4-cü günündə devrildi. 2003-cü ildə Gürcüstan xalqı Eduard Şevardnadze'ni hakimiyyətdən əllərində qızılgüllərlə parlamentə daxil olaraq uzaqlaşdırdı. Bu hadisə də tarixdə Qızılgül İnqilabı kimi tanınır. Hər bir halda cəmiyyət üzvlərinin sıravi vətəndaş kimi müqaviməti siyasi elitanı köklü dəyişikliklər etməyə məcbur etdi. Şübhəsiz ki, qeyri-zorakı etirazları tətbiq etməkdə bir neçə etik səbəb var, lakin Harvard Universitetinin politologu Erika Chenoweth apardığı araşdırma ilə təsdiq edir ki, vətəndaş itaətsizliyi yalnız əxlaqi və ya mənəvi seçim deyil, həm də dünya siyasətinin formalaşmasında açıq-aşkar ən təsirli üsuldur. Chenoweth ötən əsrdə baş tutmuş yüzlərlə siyasi kampaniyanı nəzərdən keçirərək, qeyri-zorakı kampaniyaların zorakı olanlarla müqayisədə 2 dəfə daha çox uğur qazandığını müəyyənləşdirib. O qeyd edir ki, mövcud etirazlar bir neçə faktordan asılı olsa da, əhalinin 3,5%-nin etirazlarda aktiv iştirakı ciddi siyasi dəyişikliyi təmin edir. Bəs Chenoweth bu qənaətə necə gəlib? Deməyə ehtiyac yoxdur ki, Chenoweth-in araşdırması tarix boyu bir çox nüfuzlu şəxslərin fəlsəfəsinə əsaslanır. Köləliyin ləğvi tərəfdarı olan Afrika-Amerikalı Sojourner Truth, seçki hüquqi müdafiəçisi Susan Anthony, Hindistanın müstəqillik fəalı Mahatma Gandhi və Amerika Birləşmiş Ştatlarının vətəndaş hüquqları müdafiəçisi Martin Luther King dinc etirazın gücü uğrunda iddia irəli sürüblər. Chenoweth etiraf edir ki, ilk dəfə 2000-ci illərin ortalarında tədqiqat işlərinə başlayanda qeyri-zorakı hərəkatın əksər hallarda silahlı qarşı durmadan daha güclü ola biləcəyi fikri ilə bağlı ümidsiz olub. Qeyri-zorakı müqavimətin cəmiyyətdə önəmli dəyişikliklərə nail olmaq üçün uğurlu bir yol ola biləcəyinə həqiqətən biraz şübhə ilə yanaşırdım. O qeyd edir, Beynəlxalq Qeyri-Zorakı Münaqişələr Mərkəzinin tədqiqatçısı Maria Stefan ilə birlikdə işləyən Chenoweth 1900-cü ildən 2006-cı ilə qədər olan sivil vətəndaş müqavimətləri və ictimai hərəkətlərlə əlaqədar ədəbiyyatın köməyi ilə geniş bir araşdırma apardı. Daha sonra isə bu yeni icmalı eyni sahədə işləyən ekspertlərə təsdiqlədi. Onlar ilk növbədə rejim dəyişikliyini ərsəyə gətirmək cəhdləri nəzərdən keçirdilər. Hərəkat baş tutduğu bir il ərzində fəaliyyətinin birbaşa nəticəsi olaraq hədəflərinə tam çatıbsa, uğurlu hesab edilirdi. Əlavə olaraq, xarici hərbi müdaxilə nəticəsində baş tutan rejim dəyişikliyi uğurlu qəbul edilmirdi. Bu arada bombalanma, adam oğurluğu, infrastrukturun dağıdılması, insanlara və ya əmlaka hər hansı digər fiziki zərər vurulduğu təqdirdə etiraz aksiyası zorakı sayılırdı. Biz strategiya kimi qeyri-zorakı müqavimət üçün olduqca çətin sınaq tətbiq etməyə çalışırdı, Chenoweth deyir. Meyarlara o qədər dəqiq və ciddi yanaşılırdı ki, Hindistanın müstəqillik hərəkatı Chenoweth və Stefanın analizlərində qeyri-zorakı etirazların lehinə dəlil kimi qəbul edilmirdi. Buna səbəb isə hətta etirazların özünün də böyük təsiri olduğu halda İngiltərənin hərbi resurslarının azalmasının həlledici amil olmağıdır. Bu prosesin nəticəsində onlar 323 zorakı və qeyri-zorakı kampaniyadan məlumat topladılar. Əldə olunanlar, niyə mülki müqavimət nəticə verir? Qeyri-zorakı qarşı durmanın strateji məntiqi kitabında çap olundu. Birliyin gücü. Ümumilikdə qeyri-zorakı kampaniyaların uğur qazanma şansı zor tətbiq edilmiş kampaniyalardan 2 qat çoxdur və 53%-nin siyasi dəyişikliyə səbəb olduğu göstərilir. Halbuki bu göstərici, eyni zaman müddəti üçün zorakı etirazlarda 26%-dir. Bu, qismən birliyin gücünə də aiddir. Chenoweth qeyri-zorakı kampaniyaların uğur qazanma ehtimalının daha çox olduğunu iddia edir. Çünki onlar daha geniş demoqrafiyadan daha çox iştirakçını cəlb edə bilər ki, bu da gündəlik şəhər həyatını və cəmiyyət fəaliyyətini iflic edən ağır iflasla nəticələnə bilir. Sübut isə araşdırdığı 25 ən böyük kampaniyanın 20-sinin qeyri-zorakı olması və bunlardan 14-ünün açıq-aşkar uğurla nəticələnməsi idi. Ümumilikdə orta hesabla qeyri-zorakı etirazlar 200 min. Zorakılıq ehtiva edən kampaniyalardan 50 min. 4 dəfə çox iştirakçı cəlb edib. Məsələn, Filippində Marcos rejiminə qarşı xalq gücü kampaniyası 2 milyon iştirakçını,
1984-85-ci illərdə baş tutan Braziliya üsyanı 1 milyon, 1989-cu ildə Çexoslovakiyadakı məxməri inqilab 500 minədək iştirakçı cəlb etmişdi. Rəqəmlər hakimiyyətə və ya işğalçılara müəyyən mənada ciddi problem və təhlükə yaradan güc formalaşdırmaq üçün həqiqətən əhəmiyyət daşıyır və zorakı olmayan etirazlar daha çox insanın dəstəyini almağın ən yaxşı yoludur. Cenovet bildirir.